Süveddin Bey, Avropa Şurası Parlament Assembleyası Azerbaycan'da demokratik təsisatlar və insan hüquqları ilə bağlı iki qətnamə qəbul edib. Rəsmi Bakının bu qətnamələrlə bağlı mövqeyi qeyd etsin. Bildiyiniz kimi, Avropa Şurasına Azərbaycan 2000-ci ilin əvvəlində, 1 yanvarında qəbul olunubdur və həmin zamanda qəbul olunarkən Azərbaycan Avropa Şurasının standartlarına cavab vermirdi. Hətta o zaman Azərbaycan müxalifəti tək Azərbaycan Avropa Şurası ilə qəbul olunsun deyə müəyyən siyasi mənəvi öhdəliklər də üzərinə götürdü, müəyyən sənədlər imzaladı. Amma çox təəssüf ki, o zamandan bu günə 17 il keçməsinə rəğmən baxmayaraq, Azərbaycan bu yöndə üzərinə düşən öhdəlikləri yerinə yetirmədi. Tam tərsinə, xüsusən də 2003-cü ildən başlayaraq, siyasi və iqtisadi sahədə, xüsusən də azadlıqlar sahəsində, demokratiya, insan haqları sahəsində geriləməyə başladı və bu gerilmə bu günə qədər də davam edir. Bu baş verən hadisələr, yəni Avropa Şurasının adını çəkdiyiniz qətnamələrin qəbul edilməsi artıq Avropa Şurasının bir növ səbrinin tükəndiyini göstərir və Azərbaycanın nəinki öhdəlikləri yerinə yetirməməsinə, eyni zamanda geriyə getməsinə, regresə bir cavabdır. Bu baxımdan mən anlaşılan hesab edirəm və düzgün qiymətləndirirəm. Amma onu da nəzərə almaq lazımdır ki, Azərbaycanın Avropa Şurasından çıxarılması Azərbaycanın milli maraqlarına cavab vermir və Azərbaycanın demokratik qüvvələri çalışmalıdır ki, ümumiyyətlə, rəsmi Bakıya qarşı sanksiyalar tətbiq olunacaqsa, bu Azərbaycan xalqının maraqlarına, Azərbaycanın milli maraqlarına toxunmasın. Avropa Şurası ilə Azərbaycanın münasibətlərində gərginliyin yarandığı bir məqamda Rusiya Liberal Demokrat Partiyasının lideri, Dövlət Dumasının deputatı Vladimir Jirinovski bildirib ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi iki ölkə arasında həll olunan məsələ deyil, bu problemin həllində mütləq üçüncü tərəf iştirak etməlidir. O, bu bəyanatında hər iki ölkənin Rusiyanın tərkibinə qatılmasının vacib olduğunu da bildirirdi. Bəyanatı şəhid etməyinizi xarş edərdik. Jirinovski məlumdur ki, hər zaman Kremlin, xüsusən də Rusiya dərin dövlətinin, Rusiya hərbi siyasi dairələrinin, Rusiya xüsusi xidmət orqanlarının ürəyindən keçənlərə səsləndirir. Heç kimin şübhəsi yoxdur ki, Şimal ayısının 1001 oyunu allanmış Azərbaycan armudundadır. Yəni, onlar belə hesab edirlər ki, rəsmi Bakı artıq kifayət qədər Rusiyaya doğru meyillənibdir və indi də fürsətdir Amerika Birləşmiş Ştatları ilə, Avropa Birliyi ilə, NATO ilə artıq Azərbaycanın münasibətlərində xeyli gərginlik yaranıbdır və indi artıq növbəti həmləni etmək olar və Azərbaycanı yeni Rusiya imperiya proyektlərinə cəlb etmək mümkündür. Burada Gömrük İttifaqı da nəzərdə tutulur, Avrasiya İqtisadi Birliyi də eyni zamanda Azərbaycanın KTMD-yə qoşulması da, o cümlədən Rusiyanın istəkləri doğrultusunda Dağlıq Qarabağ münaqişəsinin həll olunmasa da heç olmasa aralıq mərhələdə dondurulması. Yəni Rusiya artıq anlayır ki, indiki status quo nəinki Azərbaycan maraqlarına cavab vermir, eyni zamanda regionda hərbi siyasi inkişafla da uyğunlaşmır. Yəni, Rusiya çalışır ki, hərbi siyasi münasibətlərin, regional münasibətlərin gərginləşdiyi bir vaxtda həm qlobal, həm regional geopolitik qarşıdurmanın həlledici mərhələyə getdiyi bir zamanda Azərbaycanda daha legitim və təsirli təsir mexanizmlərinə sahib olsun. Ona görə də istəyir ki, bir neçə rayonun qaytarılması müqabilində sülhməramlı qüvvələr adı altında Rusiya silahlı qüvvələrinin legitim şəkildə Azərbaycana yerləşməsinə nail olsun. Bu baxımdan Jirinovskinin bu açıqlamasını mən Rus dərin dövlətinin niyyət açıqlaması kimi, niyyət bəyanı kimi qiymətləndirərdim. Azərbaycanda radikal dini cəriyyə və təriqətlərin aktivləşməsi, ölkənin IŞİD hədəfinə çevrilməsi təhlükəsi varmı? Bu təhlükə hər zaman var. Nəzərə alsaq ki, IŞİD bir neçə dəfə öz xəritəsində Azərbaycanı da xilafətə, dırnaq arası xilafətə daxil edibdir. Eyni zamanda Azərbaycan vətəndaşları, nəzərə almaq lazımdır ki, beynəlxalq terror təşkilatları sıralarında, o cümlədən IŞİD sıralarında vuruşurlar. Onu da nəzərə almaq lazım ki, Azərbaycanda xüsusi xidmət orqanları, antiterror mərkəzi terrorizmlə ciddi mübarizə aparır və IŞİD bu istiqamətdə ciddi zərbələr vurubdur, həbslər keçirilibdir, neytrallaşdırmalar var və eyni zamanda təqiblər davam edir. Və nəzərə alsaq ki, son olaraq Suriya və İraqda IŞİD artıq məğlub edilmək üzrədir və IŞİD-in arxasında duran qüvvələr növbəti hədəf olaraq haranı seçəcəklərsə, biz bu terror təşkilatlarını ya ilə həmin bu adla ya da dəyişmiş başqa adlarla həmin ölkələrdə görəcəyik. Azərbaycanın apardığı siyasət, yəni rəsmi Bakının apardığı siyasət bu baxımdan çox ciddi məndə narahatlıq doğurur. Mən
bu narazılığımı dəfələrlə mətbuatda bildirmişəm. Azərbaycanda azad demokratik seçkilər yolu ilə hakimiyyətin dəyişmə imkanı olmalıdır. Əgər belə davam edərsə, Azərbaycanda hakimiyyətin din siyasi yolla dəyişməsi imkanı ortadan qaldırılarsa, o zaman Azərbaycanda hakimiyyət dəyişiklik istəyən həm daxili qüvvələr, həm də xarici qüvvələr Azərbaycanda qeyri-siyasi, qeyri-dinç yolla hakimiyyət dəyişikliyi niyyətinə düşə bilərlər. O zaman da istifadə olunan alətlərdən biri bu terror təşkilatları ola bilər. O baxımdan Azərbaycan həm bir müsəlman dövləti olduğunu, həm də öncədən dediklərimi nəzərə alaraq ölkədə vaxt itirmədən demokratik islahatlara getməlidir. Qarşıdan prezident seçkilərinin gəldiyini nəzərə alıb ölkədə seçki qabağı demokratik şəraitin yaradılması üçün, heç olmasa minimum şəraitin yaradılması üçün addımlar atmalıdır.